Çox çətindir. Qapımı bazıma texnika gətirə bilmirəm. Həyətimi pambıq əkirəm, gələ bilmirəm. Başqa əkin əkirəm, texnika girmir. Çox çətindir. Girir, dəyər ora, zamkan eləyir. 3 faza 1 nə oldu? 10 minliyə bağlayıblar, nə bilim. O vaxtı, kolxoz vaxtı çəkiləndir. Baxılmır. Problemlərə bu rayonun kətlərində baxılmır. Sabirabad rayonu Hacıbəbir kənd sakini kəndin elektrik xətlərinin bərbat vəziyyəti haqqında kanalımıza şikayət göndərib. Kənd sakini qeyd edir ki, azacıq külək və yağış olan kimi xətlərdə qəzalar baş verir və kənd günlərlə işıqsız qalır. Bu Sabirabad rayonunda problemlərə baxılmır. Nə yol, nə qaz, nə su. Bu da ki, elektrik kabeli. Elə ki, hansı ki problemi səsləndirsən, inanın ki, elə də qalır. Əsasən də bu kənd yerlərində. Ümumiyyətlə, Sabirabad rayonunda kətlərə baxılmır. Baxın, indi görün, bax, yollar pis gündə, qaz xətti yox, su yox. Vətəndaşlar bu çətin gündə çox çətinlik çəkirlər. Bax, bu da elektrik kabelləri. Görürsünüz ki, o dolaşır bir-birinə. İnanın ki, qırılıb töküləndə bağlaya bilmir. Qırılıb tökü, külək oldu, yağış oldu. Baxın, qırılır, tökülür, qalırıq girinç. İldə 2 dəfə, 3 dəfə mən elektrik avadanlığımı aparıb düzəltdirirəm, düzəlməyəndə də yanır. Hamısı məişət amma yanır, tökülür. Çünki qırılır, külək olan kimi qalır. Elə çıxıb onu da bağlaya bilmirlər. Çünki stolbaya yer yoxdur, hara çıxsınlar. Çox çətindir. Qapımı bazıma texnika gətirə bilmirəm. Həyətimi pambıq əkirəm, gələ bilmirəm. Başqa əkin əkirəm, texnika girmir. Çox çətindir. Girir, dəyər ora, zamkan eləyir. 3 faza 1 nə oldu? 10 minliyə bağlayıblar, nə bilim. O vaxtı, kolxoz vaxtı çəkiləndir. Baxılmır. Problemlərə bu rayonun kətlərində baxılmır. Vətəndaşlar dəfələrlə gedirlər, icraya şikayət eləyirlər ki, yolumuzu düzəldin, suumuzu, qaz xətticək, digər problemlər, elektrik. Deyirlər, gedin düzələcək, inanın ki, elə də qalır. Heç kim baxmır. Bu problemlərə bu rayonda baxan yoxdur. Kənd cəmaatı çox çətinlik çəkir. Xahiş eləyirəm, bir nəzərə alınsın. Heç olmasa bu insanların bu cür problemləri nəzərə alınsın. Axı, burada insan həyatına təhlükə var. Çünki bu gərginlikdir. Bugün bu baxmır, o sabah o deyir, onun işidir, bu deyir, bu mənim işim deyildi, bu deyir, stolba yoxdur, bu deyir, digər problemlər. Bax, hamısı da nəticə. Amma bir hadisə olanda sırazım gəlirlər ki, vay, bizə deyilməyib, xəbərimiz yoxdur, nə bilim, nə? Çox sağ olun. Gördüyünüz bu tikili Sabirabad rayonunun 3-4 kəndinə baxan su idarəsinin ofisidir. Hal-hazırda burada bax, görürsünüz ki, bu vəziyyətdədir. Elektrik xətləri bir yana dursun. Kəndlilər su problemindən də əziyyət çəkirlər. Yəqin ki, su idarəsinin binası gördükləri işin vəziyyətindən elə də fərqlənmir. Əks halda, niyə görə vətəndaşlar su problemindən əziyyət çəksinlər? İdarənin bunun işçilər nə tər olacaq? Cəmaata nə günahlayacaq? Bunlar vətəndaşlara nə günahlayacaq? 3-4 ümumdan qabaq açılan bir idarədir. Görün, nə günahlayacaq? Bir çərsin, 5-5-i də yox. Bunlar hamısı dolu idi, meybil nəyədindən açılışdı hətta. Amma bugünkü günü baxırsan ki, dikan basıb, inan Allaha, çöllü bir avanlıq oxşayır. Baxın, bu belə bir vəziyyətdir. Baxan yox, vətəndaşlar susundan yanır. Bunlar isə burada, nə bilim, 3-4 dənə ştat açılıb bura. Ya bunu dişdilər ki, burada su idarəsində problemin olanda gəlin, müraciət eləyərsən. Burada nə müraciət eləyərsən, mən bilmirəm. Bunu nə müraciət eləyərsən? Bunlar işləyirlərmi burada müraciət eləyərsən? 3 gün bundan qabaq 10 gün su idarəsində zəng elədik ki, texnika göndərin. Göndərdilər. İndi deyirlər ki, günə 80 litr, 100 litr sələk alın. Sabirabad rayonunun Hacıbəbir Qardaşkənd gedən kətlərini kanalın qalsın. O da bir gün gəldi, saat 12-dən 3-dən başladı, 14-dən. 17-də qutardı, bax, getdi. İndi zəng edirik, açmır hal-hazırda. Açmırlar ki, texnika deyir, 1200 manat verilməli, yağı dəyişilməli. Aparıb saxlayıb orada. Bax, belə bir vəziyyətdir.